Valentina ile 50 yıla, Roma'nın Maximus Limonası en cesaret müzeyine geldiler. Burada Mehriban Aliyeva ve müzeyin prezidenti Giovanna Melandri arasında görüş geçirildi. Görüşte Bakı Uçuş Sergisi'nin Roma'da geçirilmesine memnun ifade olundu. Bu serginin Azerbaycan ve İtalya arasında medeniyet sahasında mektaşlara tövbe vurgulandı. Bundan elave Maxim Milli Muhasir İncesi. Sonra Azerbaycan'ın birinci hanımı Maxim Milli İncesi'nin müzeyiyle tanışıldı. Bedriyeki Avungar, Geyli Elinevi Sulu'da kullandığında 2010 yılın üzerinde istifadeye verdi. Daha sonra Heydar Aliyev Fondu'nun prezidenti Mehriban Aliyeva ve vice prezidenti Leyla Aliyeva Bakı Uçuş, Muhasir Azerbaycan İncesi'nin servisinin resmi açılışında iştirak ettiler. Roma'nın Maxim Milli Muhasir İncesi'nin müzeyinin prezidenti Giovanna Melandri sergide Azerbaycan'ın birinci hanımının iştirakini memnunlukla teyit ederek serginin teşkilatçılarına minnettarlığını bildirdi. Heydar Aliyev Fondu'nun vice prezidenti Leyla Aliyeva merasimde çıkış etti. Leyla Aliyeva Bakı Uçuş sergisinin bu defa dünya mimarlığının şaheseri Roma'da açıldığını bildirdi. Heydar Aliyev Fondu'nun vice prezidenti kaydetti ki, Müslüman şerginde ilk defa 1938 yılında kadınlara ses verme hüququ Azerbaycan'da verildi. Müslüman kızları için ilk dünya bir mektep Bakı'da açıldı. Şerginde ilk opera ve balet de bizim ülkemizde sergileştirildi. 20 ilde çoktur müstakil olan ülkemiz hazırda sürekli inkişaf edildi. Leyla Aliyeva bugün Azerbaycan'ın artık ilk vekili semaya bıraktığını dikkate çaktırdı. Heydar Aliyev Fondu'nun vice prezidenti Bakı Uçuş Sergisi'nin önemliyetine göre Roma'da olmak hususi işler yaradır. Serginin kuratörü Edwin Mikhailov burada təqdim edilen eserlerin orijinalında hakkında danışdı. Azerbaycan'da çoklu istedadlı gənclərin olduğunu qeyd edən Edwin Mikhailov bildirdi ki, sergi vasitəsilə bu gənclərin istedadı bütün dünyaya təqdim olunur. Daha sonra Bakı Uçuş Muhasir Azerbaycan İncesinin sergisi ilə tanışdı bildi. Heydar Aliyev Fondu'nun Azerbaycan'ın dünyada daha yakından tanıdılması istikametində hayata keçirdiği tədbirlər sırasında xüsusi əhəmiyyəti olan bu sərgini şərq ve qərb mədəniyyətlərinin görüşməsinin sintez olan müasir Azərbaycan cismətinin uğurlu təqdimatı kimi görüntülendirilmektedir. Sərgide Altay Sadıqzadənin, Aydın Ağurduvanın, Əliyar Əlmirsinəyevin, Rəşad Ələkbərovun ve başkalarının əsərləri üslubu ilə iştirakçıları özünü cəlidir. Bu əsərlərdə incəsənətin dövrümüzün aktual mövzularını toplanır. Eksperimental yanaşmalardan istifadə edilir. Bu əsərlər fərqli forma ve rəng diqqəti çəkir. Müasir incəsənətin bu maraqlı nümunələri qeyri-adi düşüncənin əksi olaraq maraqlı işlənmə texnikası ilə seçilir. Bir-birindən fərqli avantqard ideyaların hakim kəsildiyi bu sənət əsərləri müasir Azərbaycan incəsənətinin üzərində mövzular edilir. Bununla yanaşı sərgi Heydar Əliyev Fondunun istedadlı gənclərin üzə çıxarmaq istiqamətində atdığı addımların nə qədər uğurlu olduğunu bir daha təsdiqləyir. Belə layihələr nəticəsində zəngin Azərbaycan mədəniyyəti ilə yanaşı ülkəmizin istedadlı gəncləri də dünyada tanıdır və qəbul edir. Sərginin vəziyyəti həm də onu nümayiş etdirir ki, Azərbaycanda mədəniyyətə və sənətə hər zaman böyük diqqət olunur. Ülkəmizdə mədəniyyətin inkişafı, azad yaradıcılıq imkanlarının təmin edilməsi üçün müxtəlif tədbirlər həyata keçirilir. Qeyd edək ki, Roma'da açılan Bakı Uçuş sərgisi martın 26-nı ilə davam edəcək. Sərgiyə gələn qonaqlara buradakı rəssamların əsərlərinin repertuarı, Bakı jurnalının və Əli və Yunan əsərlərinin ingilis dili versiyası, Azərbaycan haqqında video çarxı olduğu disklərə verilir. Martın 5-də axşam Roma'da Bakı Uçuş sərgisində iştirak edən qonaqların şərəfinə ziyafət ediləcək. Beləliklə bu sərgi Azərbaycanın təbliği baxımından daha bir imkan oldu. Heydər Əliyev Fondunun təşəbbüsü ilə yüzlərlə xarici vətəndaş Azərbaycanın müasir incəsənəti ilə daha yaxından tanış olmaq şansı qazandı. Bu dəfə qədim dünyanın mərkəzlərindən biri sayılan Romada.